Bir neçə gün əvvəl Binəqədi rayonu Novxanı bağlar sahəsində yerləşən evlərdən birinə daxil olan iki maskalı şəxs orada yaşayan 76 yaşlı qadının başına taxta parçası ilə vuraraq onun 2000 manat dəyərindəki qızıl boyunbağısını götürüblər. İstizlərlə həyata keçirilən əməliyyat axtarış tədbiri nəticəsində həmin cinayəti törətməkdə şübhəli bilinən Abşeron rayon sakinləri İlkin Məlikov və Kamran Gəncimaliyev saxlanılıblar. Araşdırma zamanı məlum olub ki, zərər çəkən qadın İlkin Məlikovun qohumudur. O, Kamran Gəncimaliyeva qohumunun evinə basqın etməyə məsləhət görəndən sonra birlikdə qeyd edilən hadisəni törədiblər. Gəldim, arabanı daldan tutdum ağzından. Sesi gəlmiş, başladı taqqıdı, başına vurmağa. Gəldi, oturdu maşına. Maşına oturanda dişiriz, arabanın boynundan qızla varmışam. Maska taxdıq, girdi evə, taxtlarımızı arvadı vurdu. Arvad yıxıldı, üçün oturdu üstündə, onu da vurdu. Ondan sonra çıxdı, gəldik. Arvad döyəndə səbi çıxartdım, ilkin tutmuşdu. Faktla bağlı Binəqədi rayon polis idarəsinin istintak şöbəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, zəruri istintak hərəkətləri davam etdirilir. Hürrə Əliyev, Aspays.